var, hansı ki dünyada təxminən 43 milyon yəni kitab 43 milyon satılırdı. Bundan başqa bizim qardaş Türkiyədə Ali Kuzu və digər müəlliflər var ki, bu səkkili kitablar casusluq fəaliyyətindən və sairdən yazırlar. Məsələn, Emin müəllim bir qədər əvvəl öz çıxışında qeyd elədi ki, o Ali Çimən o Emin müəllim qeyd elədi, o qartal məsələsi, o Ali Çimən də yazırdı. Yəni, bunlar əsərlərində yazırdı. Mən həmişə nəyi tələbəli ilə, həmişə nəyi açdı? Bəli, tekst marşrutundan təsərrüf və digərləri əmnaşır. Mən həmişə arzulamışam ki, görəsən bizdə də belə yazıcılar, yazarlar olacaq ki, nə vaxtsa bizim özümüzün tarixində olan belə qalmaqalı, ictimaiyyətə məlum olmayan, üstü açılmamış cinayətlər və gizli məsələləri açsın, üstünü araşdırsın. Və mən bu baxımdan İlham müəllimə həqiqətən bir qənimət şəxsiyyət hesab edirəm Azərbaycan üçün, oxucular üçün ki, belə bir şəxsiyyətdir. Onun ümumiyyətlə bu Vatikanla bağlı, dünyanın gizli ocağı Vatikan əsəri və yaxud da bir qədər əvvəl Sevinç xanım dedi, dünyanın gizli tarixi, İngilislər və mələklər əsəri, casusluq, müharibə tarixindən yazdığı digər bir kitabı var. O kitabı və ən nəhayətində o şedevr əsər olan bu gizli cinayətlər əsəri, yəni heç də dünyada bu cür əsərlər yazan müəlliflərdən geri qalmır, həqiqətən geri qalmır. Yəni, kitab nədən bəhs edir? Emin müəllim çox geniş toxundu, o məsələnin fəsil-fəsil hansına bir toxundu. Yəni, ümumiləşdirsək, Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı törədilmiş cinayətlər, xüsusən Sevinç xanımın qeyd elədiyi kimi, orada bir erməni əllərinin olduğu cinayətlərin xüsusən işıqlandırılması. Amma baxın, belə deyək ki, müəlliflər var, kitablar yazır. Amma bu kitabın kitab yazır və kitabda müəyyən mənbələrə istifadə edir. Hansısa alimin əsərindən, digər tədqiqatçılara və s. Amma bir də var ki, deyirək, birbaşa mənbə. Yəni, birbaşa mənbə baxımından, yəni, belə desək, mənbə etibarlılığı baxımından gizli cinayətlər kitabına yanaşsaq, kitab birbaşa Dövlət Təhlükəsizlik Xidmətinin arxiv sənədlərini istifadə edir. Yəni ki, mübahisəsizdir, hər hansı bir şübhə doğulmayan bir şeydir, hansı özdə kitabı belə deyək, daha da zənginləşdirən nədir? Vizual görüntü, yəni şəkillər, arxiv sənədlərində olan müəyyən istintaq sənədlərinin belə deyək, sürətləri və s. kitabı daha da zənginləşdirir, bu baxımdan daha oxunaqlı edir, axıcı deyil, xüsusən qeyd eləmək lazımdır və ən maraqlı məsələ nədir? Biz Ulu Öndərimiz Heydər Əliyev haqqında çox oxumuşuq, tərcümə faktlarını bilirik və biz bilirik ki, təhlükəsizlik xidmətində çox böyük əməyi olub, gərgin fəaliyyəti olubdur. Amma bildiyimiz sadəcə budur. Yəni, bir də sədr olub. Məsələ budur ki, kitabda Ulu Öndərimiz Heydər Əliyevin o Douglas hadisəsi qeyd elədi Emin müəllim. Orada o işi istintaqa aparması, yəni dindirmələrdə iştirakı, qisas deyək ki, o cinayətin açılmasında yanaşmaları. Yəni, biz o kitabı, o hissələrini oxuyanda Ulu Öndərimizi sanki bir də yenidən belə deyək, tanımış oluruq ki, necə fəaliyyət göstərir. Çünki həmişə bilirik ki, təhlükəsizlik orqanlarının fəaliyyəti ümumiyyətlə məhv edilir. Yəni, bu cür məlumatlar çox açıqlanmır. Amma məsələ burasındadır ki, kitabın ən yaxşı tərəfi orada Ulu Öndərimizin xüsusən istintaqa aparması ilə bağlı fəaliyyəti. Daha sonra, misal üçün, o metro ilə bağlı Emin müəllim orada açıqlanıb, yəni bu haqda danışdı. Metro terroru hadisəsində Ulu Öndərimizin birbaşa tapşırığı ilə istintaq qrupunun yaranması, orada, ümumiyyətlə, bütün hadisələrdə biz baxırıq ki, orada bir xət vardır. Ulu Öndər həmişə o kimi cinayətlərin istintaqını təhlükəsizlik qurumlarına verir. Təhlükəsizlik qurumlarında təcrübəli əməkdaşlar cəlb edilir və başlanılır o cinayət açılmağa. Və bu kitabda bir də Elbrus müəllim qeyd elədi, zəruri olan ixtisaslar, hansı ki, onlar mütləq oxumalıdır. Mən bir dənəsini də oraya qeyd eləyərdim ki, hüquqşünaslıq ixtisası üzrə laf vacibli bir kitabdır. Çünki bilirsiniz, həm də, məsələn, deyək ki, hüquq tarixi baxımdan birinci önəmlidir. Niyə? Çünki işləri aparan təcrübəli çəkislər, müstəntiqlər barədə məlumat əldə edilir. Məsələn, qeyd olundu, Əkram Səlimzadə bir neçə yerdə o istintaq şöbəsinin müavini olur və o daha ciddi cinayətlərin bəli, yaxşı bəli. Yəni, o tipli cinayətlərin araşdırılması tapşırılan şəxslər, məsələn, o maraqlıdır. Sonra İlham müəllimin yanaşma tərzi nəyə görə mənə baxış bucağı var da, yəni jurnalistin rakusu var, məsələyə baxış bucağı.
Məsələn, hər yerdə bir erməni hiləsi olur orada. Baxın, bu terror hadisəsində, metro terror hadisəsində Emin müəllim adını çəkmədir, Azər Aslanov. Yəni, bu hansı ki, bu şəxs Füzuli döyüşlərində, səhv eləmirəmsə, ermənilərə əsir düşmüş bir şəxsdir. Hansı ki, elə həmin 1994-cü ildə onlar, o şəxs əla oldu erməni kəşfiyyatı tərəfindən və Azərbaycana qarşı həmin fəlakətli hadisəni törədən şəxs olur. Yəni, burada erməni əlinə baxın, Azərbaycanlı törədir. Amma İlham müəllimin çox yaxşı yanaşması, rahatlısı odur ki, yəni, nə olsun Azərbaycanlı törədir? Məsələ budur ki, erməni fitkasıdır, erməni hiləsidir, erməni terrorudur. Yəni, o kontekstdə qiymətləndirmələr çox yaxşıdır, çox əladır. Yəni, ümumilikdə götürsək, kitabın ən yaxşı xüsusiyyəti bir də nədir? Arxiv sənədləri ilə işləməyə. Elbrus müəllim çox yaxşı qeyd elədi. Yəni, jurnalistikanın, araşdırmacı jurnalistika sahəsinin inkişafı indiki dövr üçün Sevil xanım da qeyd elədi. Çox vacibdir. Yəni, araşdırmacı jurnalistika sahəsi. Yəni, quru xəbər vermək yox, yəni jurnalistikanın çox sahələri var. Araşdırmacı jurnalistika baxımından da bu kitab bir nümunədir. Yəni, arxiv sənədləri ilə necə işləyərlər, nə təri çıxardıb ortalığa qoyarlar faktları, necə yazarlar, bu son dərəcə vacibdir. Mən bu sahənin birazda niyə içindəyəm? Çünki, inanmıyorum, biz də Naxçıvanın məhkəmə tarixi kitabını işləyirik. Bizim məhkəmə sədri tapşırığı ilə bir arası 6 aya yaxındır ki, Naxçıvan arxivlərindəyik. Mən nəyi şahid oluram? Hətta bu bizim mətbuatda 525-ci qazetdə bir silsilə yazılar gedir. Yəni, o dövrdə hansı ki, Naxçıvanda qazi olmaq istəyənlər olurdu. Din təhsil olub, mükəmməl din bilikləri olub. Amma Çar Rusiyasının siyasətinə görə bu şəxsləri yox, ermənilərə qeyd edən şəxsləri o vəzifələrə çəkirlər. Onlara imkan verirlər. Bunları hansı ki, bugünkü gündə belə bizim Naxçıvan arxivində həddindən artıq araşdırmaya ehtiyac olan məsələlər var. Mən silsilə şəklində, hətta mən kitabı özəmlərim, artıq silsilə şəklində onları verirəm ki, bax, bu şəxs olub, bu necə uzaqlaşdırılır, bu şəxs olub. Bu baxımdan çox yaxşı olar ki, yəni arxiv sənədləri ilə işləmə nümunəsi baxımından da kitabı oxumaq faydalı olar. Mən inanıram ki, kitab artıq 5-ci dəfədir nəşr olunduğu üçün, hələ davamlı olsun, inşallah daha da ardı gəlsin kitabların. Məndə olan biraz qeyri-cəri qramata görə bir dənə çox maraqlı bir kitab üzərində deyəsən işləyirsiniz siz. Daha faydalı olsun bizim oxucularımız üçün. Sizi də buna görə bir daha bir oxucu kimi təşəkkür edirəm. Elbrus müəllimə də təşəkkür edirəm ki, şərait yaratdınız. Bu qədər sizə. Çox sağ olun.